Salam qızlar. Demək, bugün saat artıq 6-dır. Uşaq 6 olmağına, tam 6 olmağına 5 dəqiqə qalıb. Əslində vlog çəkmək fikrim yox idi. Yəni heç planımda da yox idi. Çəkmək də fikrim yox idi. Amma nədənsə 1 saata qədər, yəni hələ indi 6 olacaq. 1 saat bundan qabağa qədər düşündüm ki, vlog çəkim. Əslində bugün çox görəcəyim işlərin yarısını görmüşəm. Ona görə vloqluq bir şey də qalmayıb. Ev yığışılıb. Daha sonra bugün turşu elədim. Sarımsaq turşusu. Mən artıq bu videonu paylaşana qədər, yəni bu vlog videosunu paylaşana qədər siz artıq o sarımsaq turşularını kanalda görmüş olacaqsınız. Yəni onu qabaqcadan artıq yükləmişəm. Turşu eləmişəm. Daha sonra axşama yemək bişirməliyəm. Amma nə bişirəcəyimi bilmirəm. Nə məndə nə bişirəcəyimi bilmirəm. Qərarsız qalmışam. Bir şeydə qərarsız qalmışam. Bilmirəm, ət bişirim, yoxsa toyuq bişirim. Tərəvəz qızartmaq istəyirəm. Bütün tərəvəzləri bir yerdə. Onun yanında da bilmirəm, toyuq bişirim, yoxsa ət bişirim. Qalmışam belə. Fikirləşə, həmişəki kimi. Dırnaqlarımı da lakını silmişəm. Bütün günü evdə işdən, gücdən, suyun içində olan dırnaqlardan təbii ki, dırnaqlarımızın lakı yaxşı bir şəkildə qala bilmir. İndi dırnağıma lak çəkəcəm. Daha sonra axşama yemək eləyəcəm. Bəlkə dırnaqlarımı duzlu suya da qoydum. Həftədə bir dəfə, 2 dəfə, yox, 2 dəfə yox, yəni həftədə bir dəfə edirəm bunu. Çünki dırnaqlarım bütün günü suyun içində olduğuna görə də ehtiyac olur qulluğa. Baxın, bəlkə bir yerdə maska da edərik. Bugün əslində heç vlogluq həvəsim də yoxdur. Prosta ki, dedim, edim, bu cür rəng oldu. Bunları çəkim. Qızlar, dırnağımın lakını çəkdim. Bu cür qəşəng bir rəngi alındı. Demək, burada mənim biraz toyuq ətim var. Yemək pişirmək istəyirəm. Kotlet eləməyəcəm. Toyuq qızardacam və tərəvəzlərim var burada. Hansı ki, bu tərəvəzləri çox alanda xarab olur, az alanda da çatmır. Ona görə bilmirik neyiniyək. Həqiqətən soyuducu o qədər də, yəni nə qədər yaxşı soyuducu olsun, bir müddət qalandan sonra artıq istər-istəməz tərəvəzdə xarab olur. Da badımcanlarım var, rəngli biberlərim var, yaşıl biberim var, acı biber və kök. Bunları qəşəng yağda qovuracam, qızardacam və toyuq ətimi də yağda qızardacam. İndi demək, toyuq ətimi təmiz yudum, təmizlədim, su tökdüm içərisinə. İndi içərisinə tökəcəyik alma sirkəsi. Oşu bitib sirkəm, amma özümə belə böyük qəşəng sirkə almışam. Amma onun üstündə, iş orasındadır ki, onun üstündə heç bir yəni, alma sirkəsidirmi, üzüm sirkəsidirmi, heç bir şey yazılmayıb. Bilmirəm niyə. Marketdən də almışıq. Düşünürəm ki, yəqin pis bir şey olmaz. Yəni ki, imelinə hansı tərəvəzin, yəni hansı meyvənin üzümdür, almadır, onların sirkəsi olduğu bilinməyib. Belə posta sirkəsi var, belə böyük qutuda. Çünki qabıda. Çünki mən sirkə çox istifadə edirəm yeməklərdə yox da, yəni yeməkdən öncə. Tərəvəz meyvə yumağında, daha sonra özümə baxımda istifadə edirəm, ətlərdə istifadə edirəm. Ona görə lazım olur, bitib. Demək, alma sirkəmizdən elə öz qapağına tökürəm. Daha sonra tökürük toyuğumuzun üzərinə. Bu bizim toyuğumuzu edir qar kimi. Bəmbəyaz edir. Daha sonra biraz qarışdıraq. Burada çox yox,
4-5 tikə toyuq ətim var. Baxdım xaladenikə qalıb. Dedim bişirim. Gözəl bir şəkildə. Tərəvəzlərimi qızardana qədər artıq baxacağım ki, bu qəşəng tərtəmiz ağ rəngdə olub. Sizə də göstərəcəm. İndi keçəyəm tərəvəzlərimi qəşəng yudum. Birinci biraz badımcanları qoyaq duzlu suya. Demək qızlar, bura su tökdüm qabıma və içərisinə bir çay qaşığı duz tökdüm. İndi badımcanlarımın qabığını soymuram. Soymaq istəmədim. Adətən soyuram, amma çox yeməklərimdə. Bu dəfə soymaq istəmədim və badımcanlarımı küp-küp, yumru-yumru, yoxsa düz-düz doğrayım. Yox, düz-düz doğrayım. Belə ortadan kəsim. Kəsdikdən sonra bir daha ortadan kəsək. Daha sonra ucu belə kəsir. Atırıq qabımızın içərisinə. Tuzlu suyumuzun içərisinə biraz qalsın. Badımcanlarım ucu gördüm ki, xarab olmağa doğru gedir. Xarab olmayıblar, təmizdirlər. Sadəcə ucu gördüm ki, yumuşalıblar. Nə vaxtdandır da almışıq. Əslində çalışıram ki, mən çox almayım. Yəni tərəvəz alan zaman çalışıram çox almayım. Çünki çox alanda həqiqətən yəni gündəlik onsuz da bişirilir. Yay uca gəlir, gündəlik bişirilir. Amma nə qədər də olmasa yenə də biraz əl vurmayan kimi baxırsan ki, xarab olmağa doğru gedir. Ona görə bunu qəşəng duzlu suya qoyaq. Duzlu suda biraz qalsın. İndi də keçək buradakilərə. Onu da deyim ki, mən bütün tərəvəzlərimi təmiz halda yumuşam. Qabaqcadan yudum. Kökümüzün qabığını soyuruq. Mən bu vlogu çəkirəm. Prosta bilməm, hələ tam paylaşacağım, paylaşmayacağım. Dəqiq deyiləm. Çünki həqiqətən vlog həvəsində deyildim. Prosta birdən-birə. Çünki vlog çəkəndə planlaşdırıb çəkirəm. Ki, misal üçün sabaha vlog çəkim. Və yaxud da sabaha çəkməsəm belə düşünürəm ki, plan günü, ya bir günə, ya 2 günə çəkərəm. Amma bugün tam planlaşdırılmamış bir gündür. İndi qəşəng yumru-yumru köklərimi də doğrayıram. Yumru-yumru köklərimi doğradım. Daha sonra keçirik biberlərimizi doğramağa. Burasını biraz kəseyim. Bunları qəşəng yağda qovururuq. Tuzla, istiyotla. Bilməm, bu çox acıdır, yoxsa yox. Ona görə yarısını vuracağım. Daha sonra burada balaca. Bu da o şey gördüm ki, büzüşməyə başlayır. Kəş heç tərəvəzlər xarab olmayar. Rahat bir şəkildə də bol-bol alıb saxlaya bilək. Heyf ki, bol-bol alıb saxlaya bildik. Aha. Sonra bunları da çox dadlı yemək olacağını düşünürəm. Yəni qızartmaları, mən tərəvəz qızartmalarını çox sevirəm. Həqiqətən çox dadlı olur. Ən çox da kökü çox sevirəm. Kök qızartmada süper olur. Toyuqla da bir yerdə olanda vəbşə süper olacaq. Ucu açdım. Pişsəydi yiyərdim. Qalanı kəsəm. İçini kəsək. Bunun içində çox da ton yoxdur. Amma yaşıllarda çox olur ton. İlk öncə düşünürəm biraz badımcanı qızardım. Sonra mı yoxsa hamısını bir yerdə atım. Bir yerdə gözəl qarışsın. Sarımsaq yox.
Soğanla kartoşka vurmaq istəmirəm. Sarımsaq da, bəlkə toyuq da vurdum. Qəşəng badımcanlarımı yudum. Yuduqdan sonra gözəl bir şəkildə badımcanlarımızı salfetkamızın üzərinə qoyuruq. Biraz suyu çəkilsin ki, yağı atan zaman çırt-çırt eləməsin çox da. Quru olanda o qədər də eləmir, yaş olanda, amma yağla birlikdə isti yağ, su qarışır. Qəşəng qurusun biraz, sonra başlayaq qızartmağa. Yeməyimiz pişirir. Demək, badımcanlarımın quruyana qədər sizə bugün hazırladığım turşularımı göstərmək istəyirəm. Sarımsaq turşularım. Onu da deyim ki, ilk dəfədir hazırlayıram. Həqiqətən ilk dəfədir hazırlayıram. Çox da xoşuma gəldi. Mamamın resepti ilə hazırladım. Amma onu deyim ki, bunu video şəklində çəkmişəm. Mən bu vlogu paylaşana qədər bilmirəm nə vaxt paylaşacağım. Çünki paylaşım eləyəndə yəni elə videolar olur ki, misal üçün qabaqcadan çəkdiyim video olur. Onu neçə gündən sonra paylaşıram. Ona görə də bu vlogu nə vaxt paylaşacağımı dəqiq bilmirəm. Ola bilər ki, bir neçə gündən sonra paylaşım. Yəni demək istədiyim odur ki, artıq bu vlogun paylaşımını görəndə, bu vloqa baxanda artıq mənim bu sarımsaq turşumun videosu kanalda olmuş olacaq. Yəni bunu qabaqcadan paylaşmışam. Çox qəşəng, çox gözəl. Düşünürəm ki, ilk dəfə etməyimə baxmayaraq super də alındı. Bir belə banka çıxdı, bir də balaca banka. 1 kiloya yaxın da sarımsaq istifadə elədim. Bu qapaqlara da bayıldım. Bu qapaqları aldığım mağazinə inşallah yolum düşəndə alacağım. Çünki artıq qış gəlir. Qış gəlir. Artıq yay gəlir. Başlamalıyıq qış hazırlıqları görməyə. Ona görə də bizə qapaqlar vacibdir. Bunlardan almışdım 7 dənə. İstifadə elədim bir sarımsaqlarda, alça turşumda. Səhv eləmirəmsə ikisimi, üçümü qalıb. İndi bunlardan çox xoşuma gəldi. Qəşəng görsənirlər bankada. Bankanın üstündə çox qəşəng görsənirlər. Həm də mən standartlığı çox sevirəm. Yəni bankalar olsun, istifadə etdiyim şeylər olsun, eyni olanda mənə daha xoş gəlir. Fərqli olmalarını heç sevmirəm. Ona görə model olaraq, rəng olaraq eyni olanda mənim gözümə daha belə xoş gəlir. Ona görə də inşallah ki, bunlardan bir də o mağazinə gedəcəm. İnşallah ki, olar. Eyni bunlardan alaram. Çox qəşəngdir. Bir də nəsə deyəcəkdim. Belə qəşəng. Super. İnşallah qışa qədər düşünürəm ki, bu cürdə qalacaq. Çünki hiss olunur gözəlliyi, oradan hiss olunur. Elə. Artıq bunlar kanaldadır, paylaşılıb. Çəkən, bax, dediyim kimi, elə videolar var ki, onları çəkəndə həmin an paylaşmağa həvəsim olur və yaxud da saata baxıram. Əgər mənə uyğun saatdırsa paylaşıram. Normalda axşamı keçəndən sonra çox paylaşmıram. Nəsə gündüzdə paylaşmağı sevirəm videolarımı. Ona görə də artıq bunlar var. Siz vlogdan sonra, yəni vloga baxandan sonra artıq bu turşuları da baxa bilərsiniz. Keçək bu qızlar, müncük qızlar. İndi də keçək yeməyimizin hazırlanma qaydasına. Bu salfetkamı da təzə almışam. Normalda həmişə alanda sadəsini alırdım. Bu dəfə belə bəzəklisini aldım. Renklər də qəşəngdir. Qoxunun onsuz da rənglidir. Bu da biraz daha rənk qatır. Qoydum qazımın üstünə. Demək, içinə də yağ tökdüm. Tökdükdən sonra bir başlayaq. Bir sırayla düzüm. Birinci altdan badımcanları yığacağım. Mən ümumiyyətlə asan yeməkləri daha çox sevirəm hazırlamağı.
Yəni praktik yeməklər mənə daha xoş gəlir. Elə həm hazırlamaq, həm də yemək. Bütün yeməkləri bişirməyi bacarıram. Yəni bütün ən ağır yeməklər belə olsun, vaxt aparan yeməklər olsa belə, yəni hər birini bişirməyi rahat bacarıram, bilirəm. Amma mənə daha çox xoş gəlir yüngül yeməklər, praktik yeməklər. Doğra, tök tavaya. Bax, o cür yeməklər. Qəşəng tökdüm. Qəşəng burada tam bişəcək. Sona yaxında. Biraz indi duz səpərəm. Demək, indi biraz duz səpim. Biraz da pul biber. Pul biber qaldım belə atım. Biraz atım da. Çünki yaşıl acı istiyorsun var. Onu da baxmadım, görüm nə qədər acıdır. Qəşəng bir şəkildə bunlar bir yerdə bol olsunlar. Sonra. Onu da deyim ki, mənim mamam da, böyük qardaşım da povir işləyirlər. Yəni, povir olaraq işləyirlər. Amma mənim atam həmişə deyir ki, siz nə qədər də povir olsaz belə, yəni, mənim qızımın bişirdiyi yeməyi siz bişirə bilməzsiniz. Bəli, onlar nə qədər də povir olsalar da, mənim yeməklərim daha da olur. Aha. Qəşəng pişsin bunlar. Ağzında bağlayaq biraz da. İsti şəkildə pişsin. Sonra da pulğumuzu bişirək. Artıq tərəvəzlərim qızarıb. Amma çox qızartmadım, biraz qızartdım, ucu yağı da keçiblər. Yağı keçməklərinə az qalmış götürdüm. Niyə götürdüm? Çünki toyuğu biraz bişirəcəm, daha sonra tərəvəzlərini toyuğunun içərisinə töküb, ikisini bir yerdə bişirəcəm ki, dadları bir-birinə daha gözəl qarışsın. Toyuğunu təmiz halda yudum, tərtəmiz, ağappaq, sirkəli suda da birisi saxladım. Bu işləri görünə qədər sirkəli suda saxladım. İndi toyuğunu düzürəm tavanın içərisinə pişsinlər. Və onu da deyim ki, mən bişirən zaman çox vaxtı bu kök hissə ilə qolu ayırıram bir-birinə. Niyə ayıram? Çünki bunlar birləşik olur. Bişən zamanda vəbşə birləşirlər bu halda. Onda qəşəng qızarmırlar. Demək, bunlar da qəşəng qızarsın. Biraz ucu qızardıqdan sonra, üstü qızardıqdan sonra bütün tərəvəzlərini tökəcəm üstünə. İkisi bir yerdə gözəl bir şəkildə pişsinlər. İstiot vurmadım toyuğa, sadəcə duz vurdum. Aha. Ucu toyuqlarım qızardı, yağa düşdü. Onda deyim ki, toyuğu bişirən zaman yağ tökmədim. Tərəvəzləri bişirdim, yağda bişirdim. Daha sonra, onsa burada da yağım qaldı. Daha sonra bunu qəşəng bir şəkildə keçirik. İçinə. Birlikdə gözəl bir şəkildə pişirəcəklər. Əlavə heç bir şey, su, heç bir şey qatmıyorum. Biraz da belə qızarsınlar. Artıq yeməyim hazırdır.
şəkildə yudum. Artıq 30 dəqiqənin tamamında əllərimə də çəkdim maskamı və maskanı çəkdikdən sonra həqiqətən də inanılmaz dərəcədə rahatlıq, fərahlıq, çox super bir effekt göstərir. Üz tamamilə dincəlir, çox gözəl olur. Yəni olağanüstü. Anlatılmaz yaşanır. Yəni yaşamaq lazımdır o hissi. Yəni o maskanı üzə çəkib o rahatlığı hiss etmək lazımdır və maska çəkən zaman üzdə olanda həqiqətən də bir yuxu gəlir adama, o qədər dincəldir adamı, düşün. Üzümü qəşəng yudum, əlimi yudum. Daha sonra burada üzümə çəkəcəyim olacaq nəmləndirici olaraq yağ çəkəcəm. Bu yağı paylaşmışam video şəklində. Bütün yağlarımı qarışdırdım adlı videom var. Orada bu bütün yağlarımın qarışığıdır. Demək, qarışdırıram. Və həqiqətən də super, belə bu cür əlimə biraz batırıram, sonra çəkirəm üzümə. Olağanüstü bir effekti düşünün, adi bir yağdan nə cür üz qidalanırsa 4-5 yağ birlikdə üzü vapşe möhtəşəm hala salır. Qəşəng üzümüzə çəkdik. Yatmamışdan qabaq, yəni axşam tərəfi, yəni gündüz, axşam tərəfi maska edən zaman çox rahat oluram. Çünki ağzını bağlayaq. Çünki niyə? Ona görə ki, gecəyə doğru uje gedəndə yorğunluq daha da gəlir, yuxu gəlir. Ona görə etmək olmur. Adam çox yorğun olur. Amma gündüz etmək olur. Gözəl bir şəkildə üzümüz qidalanır, təmizlənir. Maska üzü çox gözəl edir, çox. Mütləq bir şəkildə bu Herkules maskasından edə bilərsiniz. Əlimizə də çəkirik gözəl bir şəkildə. Üzünüzü ağardacaq, nəmləndirəcək, qidalandıracaq, minik qırışlarınızı aradan götürəcək, poru məsamələrinizi yığacaq. Super bir maskadır. Çəkdikdən sonra indi gedək çay içək. Çay içmək üçün mən özümə tez bazar şirniyyat olmayanda və ürəyim şirniyyat istəyəndə, şirin bir şeylər istəyəndə çayla içmək hər kəsin bildiyi, hər kəsin etdiyi bir şey edirəm. Mən də yumurta çörək edirəm, amma biraz fərqli edirəm. Normalda yumurta çörək edəndə çox xanım, mən pesoxsuz onu yeyə bilmirəm. Yəni adi yumurtanı misal üçün çaldınız, çörəyi batırdınız içərisinə, daha sonra qızartdınız. Amma mən belə bu cür yeyə bilmirəm. Mən biraz fərqli edirəm. İndi gedək hazırlayaq. Həm bəlkə sizə xoş gələr. Bu üsulları edərsiniz. Mən də hazırlayım. Çay içim. Artıq videomuzu da, vlogumuzu da sonlandıraq. Mənim üçün maraqlı oldu. Niyə maraqlı oldu? Biri var, qabaqcadan hazırlaşmış olasan, nə mənada hazırlaşmış olasan. Misal üçün düşünəsən, gecədən düşünürsən ki, sabah filan işlərim var. Duraram, həm də vlog çəkərəm. Amma biri də var ki, misal üçün durmusan, ucu günün yarısı keçib, görəcəyin işlərin yarısını görmüsən, vlog çəkmək qərarına gəldin. Onda biraz fərqli gəlir adama. Həqiqətən mənim çəkdiyim vloglardan bu 3-cü vlogdur və bundan qabaq çəkdiklərimi bir fikirləşmişdim ki, çəkərəm. Amma bu ilk dəfədir ki, fikirləşmədən ani bir momentdə, saat 6-ya gəlirdi axşama doğru, fikirləşdim ki, bəlkə bir vlog çəkək. Gedək indi yumurtalı şirin çörəyimizi bişirək, çayımızı dəmləyək, içək. Videonu da söndürəcəm, vlogu da söndürəcəm, bağlayacağım. Yoldaşım da gələcək, bişirdiyim o ləzzətli dadlı yeməyi yiyəcəyik. Bu qədər. Siz də mütləq bir şəkildə o yeməyi hazırlayın qızlar. Həqiqətən də möhtəşəm bir yemək oldu. Super, olağanüstü. İnşallah siz də bəyənərsiniz.
Gedək vloqa başlayandan elə bu sözü neçənci dəfədir təkrar edirəm ki, bugün niyyətim yox idi, bugün niyyətim yox idi. Həqiqətən də bugün planlarım biraz fərqli idi. Turşunu hazırlayandan sonra, daha sonra mən fikirləşirdim ki, qablar vardı, qabları yuyum, qabları yuduqdan sonra şirniyyat bişirim. Amma vlog ortaya girdi. Sonra düşündüm ki, eybi yox. Yəni vlogla bir yerdə bişirim, o da vlogun içində geçsin. Sonra bir ərincəklik gəldi, istəmədim ki, qalsın, sabah bişirərəm, ayrıca video şəklində həm çəkərəm, həm də ki, həqiqətən axot olmadı. Amma axot olmadı və mənim ürəyim həqiqətən şirini istəyir. Demək, şirini istədiyinə görə bugün yumurtalı çörək bişirəcəm. Demək, yumurtalı çörəyi mən necə bişirirəm? Mənə burada lazımdır yumurta, daha sonra burada pesoq və çörək dilimləri. Demək, ilk öncə burada söndürüm bunun altını. Daha sonra yandıraram. Qoydum qızsın ki, çay dəmliyimdə bunlar çünki tez yumurtamı yaxşı bir şəkildə çırpılaşdırdıqdan sonra tavamı qoydum, içərisinə biraz yağ döktüm. Çayım qaynadı, çayımı qəşəng dəmlədim. Artıq süzmüşəm. Niyə qabaqcadan süzdüm? Çünki təzə dəmli çay isti olur və bunlar da bişən zaman tez bişdiyi üçün artıq bişənə qədər çayda heç olmasa bir damcı soysun. Daha sonra çörəyimi götürürəm. Götürdüyüm çörəyimi ilk öncə batırıram yumurtaya. Bu boyat çörəklər də çox gözəl olur. Daha sonra gözəl bir şəkildə batırıram. Belə bol-bol. Çünki çox şirinini sevirəm mən. Dəhşət sevirəm. Bol-bol batırıram pesoğa. Daha sonra qoyuram tavamın içərisinə. Yenə eyni qaydayla. Birinci yumurta. Daha sonra çoxları bunu sadəcə yumurta çörək edir. Və yaxud da bişdikdən sonra yumurtaya batırır. Amma bu cür olanda tamamilə fərqli olur. Görünüşü də gözəl parlaq görsənir. Daha sonra yeməyi də çox süper, gözəl. Qoyuruq bişir. Artıq çörəklərim hazırdır. Yumurtalı, şirin çörəklərim, çayım da hazırdır. Soyub içəcəm indi. Biraz da bəzədim. Elə belə tez şəhləklərlə. Bugünlük bu qədər. Planlaşdırılmamış vlog olsa da düşünürəm ki, yaxşı oldu, ən azından maraqlı oldu mənə. Çünki həmişə planlaşdırıb çəkirdim. İndi planlaşdırmadan çəkdim. Düşünürəm ki, bəyənəcəksiniz bu çiyələkli, bu şəkərli, pesoqlu, yumurtalı çörəyimi. Bəlkə də bu cür edənlər var, amma bu cür etməmişsinizsə mütləq bir şəkildə bircə dəfə də olsa edin. Videonu bəyənsəz like etməyi unutmayın. Kanalıma abunə olun. Növbəti videolarda, vloglarda görüşərik. Hələlik.